Rusiya-Ukrayna müharibəsində Amerika açıq savaşa kirəcəkmi? Amerika Birləşmiş Ştatları hər zaman Rusiyanı özünə ən təhlükəli rəqib hesab edib. Təbii ki, illər öncədən Amerikanın ən çox mənfət etməyə çalışdığı ölkədə Rusiyadır. Demək olar ki, Rusiyanın çökməsinə çalışan Amerika hər il bu məqsədlə dövlət büdcəsindən milyardlarla pul ayırır. Amerika Rusiyanın çöküşünün ilk mərhələsində Sovetlər Birliyinin dağılması ilə nail oldu. İlkin olaraq böyük rus ailəsinin 15 ölkəyə dağılması Rusiyanın Amerika qarşısındakı super gücünü tamamilə zəiflədi. Amerikanın digər planı isə əsasən isə Rusiyanın daxildən parçalanmasına nail olmaqdır. Bunun üçün Rusiya bir neçə istiqamətdən hümlələr edən Amerika ilk olaraq bu ölkənin iqtisadiyyatının çökməsinə çalışır. Rusiyaya qarşı tətbiq edilən müəyyən sanksiyalar artıq öz nəticəsini verib. İllərdir sanksiyaların girdabında çabalayan Rusiya zəifləsə də Amerika'nın gözündə ciddi təhlükəli rəqib olduğu görünüşünü hələ də qoruyub saxlayır. Hələ ki Rusiya ilə açıq savaşa girməkdən ehtiyat edən Amerika dünyanın bir çox münaqişə ocaqlarında peydə olan Rusiya ilə müxtəlif silahlı qruplaşmalara dəstək olmaqla qarşılıq verir. İraq, İran, Suriyadakı rejimlərə dəstək verməklə Rusiya regionda öz mövcudluğunu isbat etmək məqsədi ilə rəqiblərinə əzəl nümayiş etdirir. Demək olar ki bu güc nümayişi Ukrayna'da artıq açıq şəkildə qarşılıqlı ittiham və Hədələrlə sərt bir şəkildə alıb. Ukrayna krizinə qədər bir-birlərini üstü örtülü ittiham edən Amerika və Rusiya artıq açıq şəkildə müharibə ədəsi ilə danışırlar. Amerika Rusiya ilə açıq savaşa girəcəkmi? Müharibənin başlayacağı təqdirdə Rusiyanın misti görünməyən sanksiyalarla və təzyiqlərlə üzləşəcəyini bəyan edən Amerika nəyi nəzərdə tutur? Sualı isə hər kəsi düşündürən və açıq qalan sualdır. Bundan öncəki münaqişə bölgələrində olan Yanaşmalarını analiz etsək, bu qənaətə gəlmək olar ki, Amerika Ukrayna savaşı başladığı təqdirdə belə, Rusiya ilə açıq savaşa girməyəcək. Gözlənən odur ki, açıq savaştansa Amerika Rusiyanın parçalanmasının B planını işə salacaq. Burda Amerika rəsmilərinin bəyan etdiyi kimi, ciddi sanksiyalar burda Rusiya ilə bütün istiqamətlərdə əlaqələrin kəsilməsi, Qərb ölkələri ilə transport marşrutlarının bağlamasında daxil olmaqla bir çox istiqamətlərdə sanksiyaların ciddiləşdirilməsidir. Belə olan halda sanksiyaların təsiri ilə boğulan Rusiya da onsuz da çətin olan vəziyyətin bir az da dərinləşəcəyi gözlənilir. Belə olan halda isə Rusiya'nın iri şəhərlərində münaqişələrin baş qaldırılması qaçılmaz olacaq ki, Rusiya həm ölkə xaricinə, həm də ölkə daxilində olan güclərinə nəzarəti ya tamamilə itirəcək, ya da bu xaosun girdabında onsuz da yaxşı olmayan vəziyyətini bir az da gərginləşdirəcək.